Geçti hayalimden öz güzel yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Geçti hayalimden öz güzel yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Değiller birbirine çömen yakşıdır. İnsan cilale zahmeten yakşıdır. Çayın sulma betene de yakşıdır. Adı gelecek önü dastana döndü, dastana döndü. Çayın sulma ne de beten yakşıdır. Adı gelecek ölüm dastana döndü, dastana döndü. Bağırov Süleyman Loğmanoğlu 1 fevral 1992-ci ildə Sabirabad rayonunun Sarxanbəyli kəndində anadan olmuşdur. 1999-cu ildə Şirvan şəhər Məftun Osmanov adına 20 saylı tam orta məktəbin 1-ci sinifinə, 2000-ci ildə Şirvan şəhərində şahmat məktəbinə daxil olmuşdur. Orta məktəbdə savadı və aktivliyi ilə fərqlənən Süleyman 2005-ci ildə 14 yaş oğlanlar arasında dahi Azərbaycan şairi Nizami Gəncəvinin xatirəsinə həsr olunmuş 3-cü Respublika şahmat turnirində 1-ci yeri tutmuşdur. Bununla yanaşı Süleyman bir çox yarışlarda 1-ci yerə layiq görülmüşdür. 2010-cu ildə orta məktəbi bitirib 530 balla Mədəniyyət və İncəsənət Universitetinin Sənətşünaslıq Fakültəsinə daxil olmuşdur. 2014-cü ildə ali təhsilini başa vurduqdan sonra hərbi xidmətə yollanmışdır. 2015-ci ildə hərbi xidmətini bitirdikdən sonra Cəmşid Naxçıvanski adına hərbi məktəbdə 4 ay hərbi təhsil almış, leytenant rütbəsi ilə yenidən hərbi hissəyə qayıtmışdır. 2016-cı ildə aprel döyüşlərində iştirak etmişdir. Hərbi hissədə olarkən Azərbaycan Respublikası Silahlı Qüvvələrinin şahmat üzrə birinciliyində birinci yeri tutmuşdur. Şahmat üzrə birinciliyin fəxri fərmanını Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Həsənov təqdim etmişdir. 2016-cı ildə Novruz bayramı münasibəti ilə döyüş və ictimai siyasi hazırlıqda əldə etdiyi nailiyyətlərə, nümunəvi hərbi intizamına, yüksək mənəvi işgüzar keyfiyyətlərinə və vəzifə borclarını layiqincə yerinə yetirməsində fərqləndiyinə görə 190 nömrəli hərbi hissənin komandiri Polkovnik leytenant Akif Ağayev tərəfindən fəxri fərmanla təltif edilmişdir. 2020-ci il sentyabrın 27-si başlanan vətən müharibəsində könüllü olaraq yollanmış Füzuli və Cəbrailin azadlığı uğrunda gedən döyüşlərdə iştirak etmişdir. Süleyman Bağırov oktyabrın 8-də Füzuli döyüşləri zamanı qəhrəmancasına şəhidlik zirvəsinə uzanmışdır. Şirvan şəhərinin Şəhidlər xiyabanında dəfn olunmuşdur. Süleyman ailəli idi. Şəhadətə yüksəldikdən sonra övladı dünyaya gələn şəhidimizin hələ sağ ikən qız övladına Nülüfar adını vermişdir. Ali Başkomandan Cənab İlham Əliyevin sərəncamı ilə şəhid Süleyman Bağırov ölümündən sonra vətən uğrunda, igidliyə görə, cəsur döyüşçü, Cəbrailin azad olunmasına görə və Füzulinin azad olunmasına görə medalları ilə təltif olunmuşdur.